Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Əhaliyə xəbərdarlıq edildi. Martın 26-27-də Bakının 6 küçə və prospektin müəyyən hissələrində təmir işləri aparılacaq. Oxu24.com xəbər verir ki, bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi məlumat yayıb. Bildirilir ki, aşağıdakı küçə və prospektlərdə təmir işləri aparılacaq. Ziya Bünyadov prospekti, Rəşid Behbudov küçəsi, Abdülvahab Salamzadə küçəsi, Yasamal rayonu, Mikayıl Müşfiq küçəsi. Koroğlu körpüsünün üstü. Qeyd edək ki, aparılacaq təmir işləri ilə əlaqədar olaraq qeyd olunan ərazilərdə hərəkətin qismən məhdudlaşdırılması nəzərdə tutulur. Bu yüzdən sürücülərdən sözü gedən küçə və prospektlərdə aparılacaq təmir işlərinə anlayışla yanaşsınlar və yol hərəkəti qaydalarına riayət etmələrini xahiş edir.